Əziz izləyicilər, kanalımız erməni dixaları tərəfindən spam edilir. Hər birinizdən xahiş edirik videonu izləyib şərh əlavə edəsiniz. Təşəkkürlər. Rusiya oliqarxları Putini hər şeyə görə cavabdeh çıxarmaq və onu qərbə təhvil vermək istəyirlər. Kreml rəhbəri bütün əlaqələri məhdudlaşdırıb və uduzduğu bu müharibəyə çox şey qoyduğunu anladığı üçün öldürüləcəyindən qorxur Rusiya prezidenti Vladimir Putin fiziki məhvindən qorxur. Ona görə də uzun müddətdir ki, Kremlə getmir. Ukraynada müharibə başlayandan sonra o xüsusi mühafizə olunan bunkerə köçüb. Konkret AS xəbər verir ki, bu barədə Faktı nəşrinə Sosial-İqtisadi Transformasiya İnstitutunun direktoru İlya Niskadovski özəl mənbələrə istinadla məlumat verib. Putinin bunkerdə olması ilə bağlı yayılan xəbərlər doğrudur. Bu kontekstdə onun Türkiyəyə uçması çox şübhəlidir. Kreml rəhbəri bütün əlaqələri məhdudlaşdırıb və uduzduğu bu müharibədə çox şey qoyduğunu bildiyi üçün öldürüləcəyindən qorxur. Putin çox qorxur. İndi onunla bütün söhbətlər yalnız onlayn olur. Heç kəs ona yaxın buraxılmır, deyə Niskadovski bildirib. Onun sözlərinə görə Putin hamıdan qorxur və hətta öz mühafizəçilərinə belə etibar etmir. Onun hər kəsi özündən çox uzaq tutması koronavirusa görə deyil, sadəcə olaraq hər hansı sui-qəsd cəhdindən qorxur. Ona görə də heç kim ona 10 metrdən yaxın yaxınlaşmamalıdır, əlbəttə, bu təhlükəsizlikdir. Düzdür, o güvənmir, nəticədə bəzi mühafizəçilər vaxtaşırı yoxa çıxır. Dünən orada idilər, bugün yoxdurlar. Putin kimdənsə şübhələndisə, həmin adam yoxa çıxır. O, həmçinin bildirib ki, şairlərə görə oliqarxlar Putini hər şeyə görə cavabdeh çıxarmaq və onu qərbə təhvil vermək istəyirlər. Ancaq indiyədək bu plan təhlükəsizlik qüvvələri arasında dəstək tapmayıb, onların hamısı Putinin tərəfdarıdır. Hətta departamentlərdən birində aparılan təmizləmələrə və ixtisarlara rəğmən hər şey ona görədir ki, onları yaxşı yedizdirir. Eyni zamanda iqtisadiyyatda sadəcə olaraq vəziyyətə fəlakətli təzyiq göstərir. Ona görə bəlkə də nəsə dəyişəcək, deyə Niskadovski yekunlaşdırıb. Moderator Respublikada keçirilən sərgilərdə yüksək nailiyyətləri ilə seçilən Astara və Lirik dağlarında əldə olunan 100% təbii balı əldə etmək istəyirsinizsə, o zaman Arıçı Vidadi ilə əlaqə saxlayın.